dit d'amour, chante le cœur d'Emmanuel. Aydın grubu 7 söz ile izah etsek, dostluk, aile, gençlik, inkişaf, yenilik, tecrübe, samimiyet, salam. Aydın grubu 7. yaşın ilini 7 söz ile ben ifade edeceğim. Salam, müddürler, sevgiler, yaxşı dostlar, tecrübem və dil bilikləri. Eləcə də Aybikulu ailəsindən daxil olma şansını mənə verdiyi üçün Aybikulu'da çox təşəkkürümü bildirəm və Abdülmazibətlə çoxlu-çoxlu təbrik edirəm. Əziz Aybikulu, bir daha səni təbrik edirəm və 7 söz, 7 ilə 7 söz elə bizim dildə deyəcəm. Deməli, əvəz olunmaz, gözəl, önəmli, lazımlı, yeganə, təkrar olunmayan və sevimli. Bir daha təbriklər. Aybikulu 7 sözü ifadə edəcək. İlk öncə, Torim Akademi, özünü inkişaf etdirmək, gözəl dostluqlar, səmimi kollektiv, zəngin kitabxana, pozitiv enerji və sevgi. Aybikov, doğum günü mübarək. Necə biləyik? Aybi nənə, gəzintiz, nümən, Aybi Gənclər Festivalı, Brindol, Kəpələr Efekti, nümən və Aybi Kamp deməkdir. Aybi, an gün mübarək. Yaxşı ki, varsan Aybi Kulub. 7 yaşından sırasıyla təbrik edirəm ilk olaraq. Daha sonra Aybi Kulub haqqında nələr deyə bilərəm, nələr deyə bilərəm. Yəni, o bu videoya sığmıyor da böyle de çoxdur. Amma 7 sözə ifadə etməli olsam, belə ifadə edəyərəm. Birincisi, ailə, sağlam ruh, dost, komplekslərdən tam azad olma, sağlam düşüncə, gələcək yönünü düşüncə və çox yaxşı insanlarla tanış olma, bacarıq və s. kimi ifadə edirəm. Amma əsas bu 7 ifadəni deyə bilərəm Aybikulu vaxtında. Yəni, Aybikulu'da həm öyrənirik, həm əylənirik. Boş vaxtımızda gəlib, kitab oxuyaraq, keçsə bilərik, istəyir, hər cür, necə deyə bilər, bizim kimi gənclər üçün yaratdığı bütün şəraitlərdən istifadə edə bilirik. Yəni, buna görə ayrıca sonsuz təşəkkürlərimi bildirirəm. İnşallah növbəti illərdə daha da böyük uğurlar əldə edərlər və inşallah təkcə Azərbaycanda yox, bütün dünyada da inşallah tanınar. Qanadlar uçuşda bərkiyər. Zirvənin 7-ci qatına çatmaq üçün 7 əsas mərhələdən keçmək lazımdır. Bunlar bilgi, təkamül, fərqli, dünyəvi, milli, elitar və seçiləndir. Çox dəyərli və özəl Aybi Kulub ailəm. Yaxşı ki, varsınız. 7 yaşınız mübarək.